Salam hörmətli Makler TV izləyiciləri, hər vaxtınız xeyir olsun. Bugün sizə Çobanzadə küçəsində 5 mərtəbəli binanın 5-ci mərtəbəsində bir otaqlı təmirli, gördüyünüz kimi belə bir təmirli mənzil təqdim edəcəm. Mənzil 70 nömrəli məktəbin yaxınlığında yerləşir, eləcə də 242 sayılı orta məktəb var. Golden Ring, Şadlıq Sarayı. Və parka yaxındır. Bu gördüyünüz otaq mənzilimizin qonaq otağıdır. Döşəməsi laminatdır. Mənzildə istilik sistemi mərkəzi istilik sistemidir. Dövlət tərəfindən verilən istilikdir. Pəncərləri plastikdir. Əlavə olaraq onu da qeyd edim ki, pəncərlərin qarşısında reşotkası da var. Gördüyünüz radiator da burada yerləşir. Və keçən sizi mənzilimizin mətbəxi ilə tanış edim. Bura mənzilə giriş hissəsidir. Belə bir mənzilin mətbəxi var. Döşəməsi metlakdır. Bu mətbəx mebeli mənzildə qalacaq. Mənzilin sanuzeli belə bir səliqəli sanuzeli var. Giriş səsindən sol tərəfdə isə kladovkası yerləşir. 37 kvadratdan ibarətdir mənzil. Bir daha qeyd edim ki, 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Belə dəyərli izləyicilər, mənzil haqda bu qədər. Zəhmət olmasa, videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağ olun, gələn görüşlərə deyin.